Azerbaycan benim ürəyimdir. Azerbaycan benim nefesimdir. Azerbaycan benim hayatımdır. Özünə məxsus vüqarı, əzmi və əzəməti ilə müstəqil dövlətimizin qurucusu və memarı kimi daim qəlbimizdə yaşayır. Ulu Öndər Heydər Əliyev əsil lider idi. Onun ən müqəddəs arzusu Azərbaycanı müstəqilliyinə qovuşdurmaq idi. Öz missiyasını o sonuna qədər yerinə yetirdi. Böyük Allah mənə çox maraqlı bir tale veribdir. Mənim həyatım həmişə Azərbaycan xalqına xidmət etməkdən ibarət olubdur. Ancaq həyatımın çox parlaq səhifələri də olubdur. Ancaq həyatımın çox ağır səhifələri də olubdur. Və bəzən elə düşünürdüm ki, o ağır illərdə Azərbaycanda gördüyüm işlər sonra hamısı batıb gedəcəkdir. Ancaq bugün mən xoşbaxtam. Bugün mən öz taleyimə minnətdaram. Böyük Allaha minnətdaram ki, mən o dövrləri yaşadım. Gəldim, Azərbaycan xalqı ilə bir yerdəyəm. Və bugün Azərbaycan xalqı üçün bu qədər dəyərli töhfə veririk. Azərbaycanın 1960-cı ilin sonundan başlanan və 21-ci əsrə adlayan tarixinin 35 illik bir dövrü ümumili lider Heydər Əliyevin adı ilə bağlıdır. O, bütün bu illərdə Azərbaycanın məsuliyyətini öz çiyinlərində daşıyıb. Xalqımızı bir millət kimi tarixin ən ağır və sərt sınaqlarından çıxarıb, müasir Azərbaycan adlandırdığımız müstəqil məmləkəti, onun bugünkü həqiqətlərini, işıqlı sabahını, etibarlı bünövrəsini yaradıb. Bu illər ərzində Azərbaycan xalqının ictimai-siyasi, sosial-iqtisadi, mədəni həyatının bütün sahələrində dirçəliş onun məhz adı ilə bağlıdır. Elə bir sahə yoxdur ki, onunla maraqlanmasın, diqqət ayırmasın, islahat aparmasın. Hamıya, hər şeyə vaxt tapırdı. Zəngin bilik və təcrübəsini Azərbaycanın qüdrətlənməsi, xalqının firavan yaşaması naminə sərf etdi. 1993-cü il iyunun 15-də görkəmli dövlət xadimi Heydər Əliyev xalqın təkidi tələbi ilə yenidən siyasi hakimiyyətə qayıtdı. Onunla da torpaqlarımızın işğalı dayandı. Ölkəmizdə Milli Qurtuluş Hərəkatının əsası qoyuldu və 15 iyun müstəqil Azərbaycan tarixinə Milli Qurtuluş günü kimi daxil oldu. Həmin dövrdən sonra görkəmli dövlət xadiminin uzaq görən siyasəti nəticəsində ölkəmizin təbii sərvətlərindən səmərəli istifadə edilməsi, əsrin müqaviləsinin imzalanması, iqtisadiyyatın bütün sahələrinin inkişafına sərmayələrin qoyulması, sahibkarlığın inkişaf etməsi yeni inkişaf mərhələsinə çıxartdı. Ulu Öndər yolunun Azərbaycana qazandırdığı uğurlara qısa baxış bir daha bu fikri böyük fəxr hissi ilə deməyə əsas verir ki, bu yol uğur tərəqqi yoludur. Heydər Əliyev ideyaları Azərbaycanın qarşısında yeni üfüqlər açdı. Bugün Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev Ulu Öndərin yolunu davam etdirir. Heydər Əliyev şəxsiyyəti təkcə dünənimizin, bugünümüzün deyil, həm də gələcəyimizin fövqündə dayanan dahidir. Dahi şəxsiyyət bugün aramızda olmasa da, onun mühtəşəm işləri, əməlləri, misilsiz xidmətləri hamımıza bəllidir və gözümüz önündədir. Milyonlarla insanın ümid çırağına çevriləcək, qəlblərdə əbədi yurt salmaq heç də bütün rəhbərlərə, liderlərə nəsib olmur. Heydər Əliyev isə hələ uzun illər xalqımızın müstəqillik yolunu işıqlandıracaq.